Hər vaxtınız xeyir, xoş gördük sizi. Bugün sizinlə pəhriz kotleti hazırlayırıq. Bunun üçün bizə nə lazım olacaq? Əlbəttə ki, tərəvəzlər və toyuğun döş ətindən istifadə edəcəyik bugün. Videonun altında yazılmasa da, indi diqqətlə baxsanız, hər şey aydın olacaq. Toyuq ətinin döş hissəsinin yarısını götürürük. Onu yaxşıca təmizləyirik və doğrayırıq. Daha sonra iki ədəd böyük kök götürürük, onu təmizləyib rəndədən keçirdirik və rondomuzun içinə qoyuruq. Yaxşıca onu rondodan keçiririk ki, tamamilə əzilsin, pürə şəklinə gəlsin. Nəzərə alın ki, kökümüz çiğdir. Kök pürəsi əldə elədikdən sonra içərisinə əti əlavə edirik və onunla bir yerdə bir dəfə çəkirik. Daha sonra duzunu, istiotunu, doğranmış şüyüd və ya hansı göyərtədən istifadə etmək istəyirsinizsə, o göyərtədən bir diş sarımsaq əzib qoyursunuz, bir damcı, bir çimdik istiot, bir çimdik darçın, muskat rəndəsi, ürəyiniz istəyən ədəvalardan əlavə edirsiniz. Kökün, ətin tamını bir azacıq elə bil ki, dəyişir. Və bir çay qaşığı zeytun yağı tökürük bura. Qəşəcə qarışdırırıq. Farşımız artıq hazırdır. İndi bunu balaca-balaca kotletlər halına gətirib qızardırıq. Qızardan da tavamıza yağ qoymuruq. Gördüyünüz kimi, küftə kimi elədiyimiz farşı üstündən bir balaca basaraq tavaya qoyuruq və gözləyirik 16 bir azacıq qızarsın və ateşi çox eləmirik ki, yanmasın. Qızarandan sonra 2-3 qaşıq su əlavə edirik. Qapağı örtürük, 2 dəqiqə buxarda bişir. Beləliklə, sizin yeməyiniz hazırdır. Bunu günorta yanında pomidor, xiyar, salat yarpağı, ürəyiniz istəyən göyərtədən istifadə edə bilərsiniz, balqar istiotundan və hər hansı bir tərəvəzdən istifadə edib yesəniz, bütün günü axşama qədər tox qalacaqsınız. Xoşunuz gəldi, videonu mütləq paylaşın. Abunə olmayanlar abunə olsun. Videoya baxdığınız üçün təşəkkür edirəm. Pəhriziniz xeyirli olsun. Sağ olun, sağlıqlı qalın. Görüşənə qədər.